İştirak etti. Hamı medal kazandı. Azerbaycan birinci yer oldu. 38 ülkelerin arasında birinci yer oldu. Hardasa 6700 iştirakçılar olmuştu. Ve bizim uğurlarımız bol olsun. Selam, ben Alafir Cevabanım. Mən bürünç medal kazanmışam və buradan hər kəsə uğurlar dilərəm. Mən bürünç medal kazanmıştım Aynak Olimpiadasında. Hər kəsə uğurlar. Salam, mənim adım Mahmudzadə Cavidandır. 20 nömrəli məktəb şagirdiyəm. Londona getmək çox yaxşı birisi idi. Biz burada sadəcə öz aramızda deyil, ölkələr arasında rəqabət apardıq və bu rəqabətdə birinci yerə çıxdıq. Medal sayına görə dünya üzrə ən yüksək medal sayını biz de kaldırdı. Ben de bu olimpiyadada diamond medal kazanarak ülkemizi birinci olarak temsil etmeye çalıştım. Demek biz 6 avqust, 13 avqust tarihlerində Londonda Harrow Məktəbində olduq ve Harrow Məktəbində Global Olympic Center olarak şagirdlerimiz, 43 şagirdimiz medal kazandı. Həmin şagirdler arasında 7 nəfər diamond mükafatı kazanarak Cambridge'in tabirinde olan məktəbdə 1 ili təhsil haqqı kazandılar. Və həmin bu təhsil haqqında bir il orada ödənişsiz olaraq təhsil alacaqlar. Eyni zamanda ölkəmizdə komanda hesabında birinci yer oldu. Komanda ümumilikdə iştirakçı olaraq 38 ölkə qatılmışdı. Onlar müxtəlif məktəblərdən və müxtəlif ölkələrdən gəlmişlər. Yekunda komandamızın birinci yerə çıxması bizi sevindirir. Ən sonda bütün qızıl, bürünc, gümüş mükafatı, eləliklə də diamond mükafatı alan şagirdlərimizi təbrik edirik. Onlara uğurlar arzulayırıq. Azərbaycan Respublikasının Böyük Britaniyada olan səfirliyinə də təşəkkürümüzü bildirir ki, birbaşa olaraq Eltay Bey özü orada şəxsən iştirak elədi və öz komandamıza uğurlar arzu elədi. Hər şey əla idi, səfər falan, hər şey rahat idi. İmtihan da əla keçdi mənim üçün. Mənim ya qızıl ya da diamond gözlürdüm, elə diamond çıxdım. Təbrik edirik, uğurlar var edirik, çox sağ ol. Mən Abdullayev Əli, 5-ci sinif şagirdiyəm. Və IMEC-in final mərhələsində Azərbaycanı təmsil etdik. Mənim üçün medal qazanmaq önəmli deyil idi. Mənim üçün əsas olan şey ölkəmizi təmsil etməkdir və bu da uğurlu başa çatdı. 38 ölkədən bizim ölkəmiz dünya birincisi oldu. Mən Sadıqov Fatih, hər şey alaydı. Azərbaycan 34 ölkə içərisindən birinci oldu. Birinci raundda bürünc medal qazanmışdım və hazırlaşdım. Final raundda qızıl və diamond medal qazandım.
Her şey için teşekkür ederim. Selam, ben Banu Allahverdiyeva. Biz artık gitmiştik London'a ve ben London'da bence çok güzel idi o hissi yaşamak ve ben çok sevdim London'u. Biz bir neçe ülke arasında yarışmıştık ve biz Azerbaycan'da birinci olduk medal sırasında. Biz hamımız medal kazandık ve ben birinci medal kazanmışım. Herkese uğurlar.